Rusya Silahlı Qüvvələrinin polkovnik leytinantı Roman Vinivitin Wagner'in nümayəndələri tərəfindən işgəncələrə məruz qaldığını bildirib. Publikas xəbər verir ki, bu barədə Baza Telegram kanalı məlumat yayıb. O bildirib ki, bölməsi ilə qabaqlayıcı əmirləri yerinə yetirərkən özəl hərbi şirkətin əməkdaşları tərəfindən əsir alınıb. Onlar məni zirzəmidə saxladılar. Elə istehsa edirdilər ki, heç bir qəzəbli rus əsgəri Ukrayna silahlı qüvvələrinin əsir düşən əsgərini elə etmir. Məni döydülər, yatmağa qoymadılar. Gecə 3 dəfə məni zirzəmidən çıxarıb güllələməyə çalışdılar. Polkovnik leytinant bildirib. Onun sözlərinə görə briqadası ilə Wagnerçilər arasında münasibətlərdə gərginlik onların Artyomovsk istiqamətinə keçdiyi ilk günlərdən başlayıb. Polkovnik leytinant bildirib ki, onlardan 2 T-80 tankı, 4 silah, 1 kamaz və 1 piyada döyüş maşını uğurlayıb. O taborlardan birinin komandirinin uğurlanması, işgəncələrə məruz qalması, gözünü turşu sıradılması, qərərgə rəisinin qaçırılması barədə məlumat verib. Həmçinin Vinivitin Wagner yaradıcısı Yevgeni Prigojini Rusiya Silahlı Qüvvələrini gözdən salmaqda ittiham edib.